Tugay'la ben adını çekebilmediğimiz kapalı meclislerde çok olur. Sağ olsun, mənə dəstək oldu orada. Ve elə məclis, o meclislerin ki, yani ne bileyim, çok çok mənəm deyən sənətkarlar hayal belə eləyə bilməz. Burada söhbət puldan getmir. Burada söhbət hətta nüfuzdan ve rütbədən de getmir. Burada söhbət aşırı musiqi duyum olan, orada milçək uçsa eşidersen, yani elə bir yerde, orada sən şehir demirsən, mahnı oxumursan, imtihan verirsən. Ve oxuduğuna göre qanarar alırsan. Orada senin gözelliğin yol işlemir. Figura işlemir. Orada öyle şeyler yoktu. Yani sürf sənətə dəyər verən insanlar. Sırf sənətkar dinləməyə. Ve ben Tugay'la elə məclislərdə tez-tez rastlaşıram. O məclislərdə rastlaşanların ayrıca bir titulu var da, sambal titulu. Onu da burada açıqlamış oldum, biləsiniz.